İyun 28-ci axşam saatlarında Bakı şəhəri Qaradağ rayonu Lökbatan qəsəbəsi ərazisində dəniz sahilində iki nəfərin balıq tutarkən ehtiyatsızlıqdan suya düşərək batdığı bildirilən şəxslərin hər ikisinin cəsədi tapılıb. Belə ki, Qaradağ rayonu Lökbatan qəsəbə sakini 1992-ci il təvəllüdlü Allahverdiyev Nicat Hüseynoğlunun cəsədi batdığı yerdən təxminən 200 metr aralıda aşkarlanıb. 1971-ci il təvəllüdlü Zührabov Sübhan Yadulloğlunun cəsədi isə batdığı yerdən təqribən 20 kilometr aralıda aşkar edilib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat verilib. Hər iki şəxsin meydi Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən dənizdən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Xatırladaq ki, balıq tutarkən ehtiyatsızlıqdan suya düşərək batdığı bildirilən hər iki şəxsin axtarışında Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin 13 nəfər şəxsi heyəti və 3 ədəd texnikası iştirak edib.